Salam əziz abituriyentlər və şagirdlər. Növbəti, yəni ikinci sualımıza baxaq. Kəmalə şeiri kitabdan köçürdü. Qonşumuz bugün şəhərə köçürdü. Cümlələrdəki feillərlə bağlı fikirlərdən biri doğrudur. Feillərimiz köçürdü və köçürdü. Gördüyünüz kimi yazılışı eynidir. Birinci cümlədəki feil düzəltmə, ikinci cümlədəki feil sadədir. Baxaq, köçmək sözün köçürdü, bəli. Kəmalə şeiri kitabdan köçürdü. Köçməkdən köçürmək. Leksik şəkil ki, d-di-du-du, şuudi keçmiş zaman. Bu düzəltmədir. Qonşumuz bugün şəhərə köçürdü. Mən görəndə, qonşumuz bugün şəhərə köçürdü. Burada sözün köçüdür. İr-ir-ur-ır, indiki zamandır. D-di-du, bu d-di isə bizim bildiyimiz id hissəcidir. Əziz şagirdlər, id hissəcidir. İdinin qısalmış forması. Köçürdü. Mən onu görəndə, nə vaxt ki, mən onu gördüm. Köçürdü. Çünki mədəfi feil sadədir. Bəli, hələ ki, bu variant düzdür. Biz yenə ehtiyatlı sağlayan digər variantlara baxaq. Hər iki feil təsirlidir, id hissəcili işlənmir. Feil şagirdlər, bu təsirli, təsirsiz feil bu il hal-hazırda proqramdan çıxarılıb. Bilirsiniz ki, feildən qabaq söylənən söz əgər ismin təsirli halmaqsa, həmin feil təsirli feil adlanır. Ancaq burada gördüyünüz kimi, köçürdü. Birinci cümlədə feildən qabaq gələn söz çıxışlı haldadır. İkinci cümlədə isə feildən qabaq gələn söz yönlü yolladır. Yəni, bunlar heç biri təsirli feil deyil. Birinci sözdə d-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 
fərqdir. Beyillərdən biri məlum, digəri qayıdış növdür. Qayıdış növün şəkilçisi biz bilirik ki, ıl və ın şəkilçisidir. Burada heç birində ıl və ın görmürük. Ona görə hər ikisi məlum növdə deyirik və bu variantı silirik. Hər iki feil şüudi keçmiş zamandadır. Xeyr. Birinci cümlədə köçürdü. Ir, ir, ur, ır. Feildən feil düzəsi. Dı, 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 şüudi keçmiş zaman. İkincidə isə köçürdü. Ir, ir, ur, ır. İndiki zaman. Dı, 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 dı isə id hissəciyidir. Baxın, diqqətli olun şagirdlər. Bu formada, məsələn, bitirdi sözü var. Bunu da biz hər iki formada başa düşərik. Bir, məsələn, deyirəm ki, babam burada gözəl, deyək ki, məsələn, otlar bitirdi. Burada bitmək, bitirmək, bitməkdən bitirmək feili, dı-dı-dı-dı, şüudi keçmiş zaman. Şüudi keçmiş zaman, bəli. Ancaq bir də var ki, mən görəndə burada gözəl otlar bitirdi. Burada bitmək sözün kökü, ır-ır-ır-ır. İndiki zaman bir isə id hissəcidir. Yəni, bu tip feillər iki formada başa düşmək olur. Hər ikisinin başlanış forması köç feilidir. Xeyr, biz bilirik ki, başlanış forma qrammatik şəkilçə qədərdir. Birincidə başlanış forma köçürmək. Bir yerdə götürüləcək, köçürmək. İkincidə isə yalnızca köç. Çünki ır, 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 ır artıq olacaq indiki zaman şəkilçisi. Deməli, cavabımız olacaq A variantı.